arzularının üstündən xətt çəkib, atasının qisasını alır və həyatı, arzuları dəyişir. Heç kimin etmədiyini edir. Qoymur, haqsız olan haqq qazansın. Gələcəkdə neçə belə haqsız öldürülə biləcək, ataları xilas edir. Qanun yox, nümunə yaradır. Rövşənin qisası qorxu, nifrət yaratmadı, rəğbət və sevgi yaratdı. Heç kim bilmir sabah başına hansı hadisə gələcək. Eyni hadisə müxtəlif insanların başına gələ bilər. Onu insanlara bu qədər sevdirən nə idi? O, imkanı, pulu olan adamın necə sevilə biləcəyinin modelini yaratdı. Onun imkanları çoxaldıqca, imkansızlara daha çox yaxın oldu. Onların problemlərini sevə-sevə həll etdi. Onun əldə etdiyi pullar, imkanlar ona sevgi qazandırdı. Amma doğulduğu yurtda, sonra bütün ölkədə, tanındığın aləmdə çoxluğun ailə üzvünə çevirmək, çoxluğun qaqaşı olmaq, hər kəs